Bu yolda 569 nömrə avtobus hərəkət eləyir. Sonuncu dayanacaqsı olan hissəsidir. Ətraf yaşayışdır. Sizə çox ucuz qiymətə 4 otaq göstərəcəm. Evin qazın sayğacı, işığın sayğacı hamısı var. Həyətlə maşın keçir. Evimizin üz görünüşü yerdən kürsülü, zirzəmisi var. 4 otaq, həyətinə maşın keçir. Həyətin daş, ağlay daşla istifadə olunub həyətinə. Qaz, su, işıq və kanalizasiya var. 4 otaq, 76 min manat. Sonra izləsəz maraqlı olacaq. Dəhlizdir. Dəhliz vasitəsilə otaqlar bölünür. Burada bizdə qonaq otağıdır. Qonaq otağı genişli, işıqlıdır. Gizli işıqlarlandır. Sənəti var, çıxarışı var. Təyinatı kənd təsərrüfatıdır. Lazım olsa evin də kupçasını almaq olar əlavə ödənişlə. Yəni qanuni çıxarışla alqı-satqı eləmək mümkündür. Kombi xəttlərinə kimi var. 4 otaq 76 min manat, yaxşı endirim olunacaq. Saylar da məhduddur. Burada birinci yataq otağı. Evin 3 ədəd yataq otağı var. 3 ədəd. Burada hamam otağıdır. Bir daha vurum. Kommunalların hamısı var. 76 min manata Masazır qəsəbəsində 569 nömrə avtobusa yaxın. Videonun əvvəlində yolu göstərmişdim sizlərə. Yaxşı endirim olunacaq. Sayları məhduddur. 2 ədəd evdir. Bazarda 76 min manata çıxarışlı belə evlər çox az saydadır. Həyətin bu hissədə göstərim. Alana satana Allah xeyir versin.